Sami, söhbətimizi mən istəyirəm Prezident İlham Əliyevin qlobal səviyyədə arxitekturanın yeniləməsi sayəsində apardığı siyasət barədə sualla başlayım. Yenilənmiş qlobal arxitektura Azərbaycana və Azərbaycan bu qlobal arxitekturaya nə verdi? Siz, sizin sualınız məni çox əvvəllər apardı. Yadınızda gəlir, sizin belə bir ifadə var idi ki, müharibədə Azərbaycan, Azərbaycanda müharibə gedir. İndi də sual verirsiniz ki, Azərbaycan qlobal arxitekturaya nə verir və qlobal arxitektura Azərbaycana nə verir? Və mən düşünürəm ki, bu iki ifadənin arasındakı məna yükü fərqi qədərdir bizim inkişafımız. Biz müstəqilliyimizin ilk illərində nələr müzakirə edirdik, indi nəyi müzakirə edirik? Cənab Prezidentin qlobal arxitektura ilə bağlı göstərdiyi təşəbbüsləri bilirsiniz, mən daha çox qlobal risklər nöqteyi nəzərdən istəyirdim ki, qiymətləndirəm. Çünki həm Davos İqtisadi Forumu, həm də ki, Amerika Birləşmiş Ştatlarının təhlükəsizlik qurumlarının təqdim etdiyi risk reportlarında bir polikrizis deyilən bir anlayış meydana çıxıb. Yəni, dünyada o qədər iqtisadi, sosial, texnoloji, hərbi, siyasi və digər istiqamətlərdə risklər var ki, artıq söhbət bir riskdən getmir. Bir neçə riskdən gedir eyni vaxtda. Hətta bunları təsnifləşdiriblər. Məsələn, bizim gözləmədiyimiz risklər, amma böyük təsir olan, deyək ki, COVID-19. Xatırlayırsınızsa, biz buna qara leylək deyirdik. Bizim müsahibəmizdə bu ifadəni səsləndirmişdir siz. Və ilk dəfə də onun hörmətli Mehriban xanımın COVID-19 ilə bağlı Azərbaycan xalqına müraciətində o ifadə gəlmişdi Azərbaycan leksikonuna. Ki, yəni sən bunu proqnozlaşdırabilirsən, amma gəlir və böyük təsirlər göstərir. Boz kərkədanlar deyirlər, məsələn, böhran yaxınlaşır, sən onu görürsən və böyük təsirlərə malik. Deyək ki, iqlim dəyişikliyi elə boz kərkədandır. Və bir də üçüncü, buna ingilisində silver lining deyirlər, onun Azərbaycan dilində hərfi tərcüməsi yox, məna tərcüməsi budur ki, hətta belə risklər şəraitində sən bu təhlükələrdən yan keçib hər bir problemi, hər bir riski üstünlüyə, imkana çevirməyə bacarırsın. Bax, mən düşünürəm ki, cənab prezidentin indi elədiyi budur. Yəni, təhlükəni imkana, üstünlüyə çevirmək bacarığıdır. Və qlobal səviyyədə, 3 səviyyədir yeri gəlmişkən bu arxitekturada, 3 səviyyədə cənab prezidentin yanaşmasını biz görə bilərik. Birinci, qlobal səviyyədə arxitekturanın dəyişməsində bağlı sizin dediyiniz məsələdir. Yəni, BMT formatında, qoşulmama hərəkatı formatında, Davos formatında siz özünüz iştirak edib, onun canlı şahidi olmuşsunuz. Münhin formatında. Cənab prezident qlobal arxitekturanın dəyişməsində bağlı səylər göstərir, koalisiyalar qurur, müzakirələr aparır. Yəni, bu prosesin içərisindədir. Dünya elitası deyilən bir elitanın artıq, belə deyək ki, üzvlərindən biri kimi bu arxitekturanın formalaşmasına öz tövbəsini verir. Burada BMT Təhlükəsi Şurasının strukturunun və reprezentativliyinin dəyişdirilməsindən tutulmuş digər məsələlərə qədər əhatə edir. İkinci səviyyədə cənab prezident 2020-ci ildən sonraki, bizim qələbəmizdən sonraki regionda yaranmış yeni gerçəkliyə uyğun olaraq yeni regional arxitekturanı təsbit etmək istəyir. Burada həm Türk Dövlətləri Təşkilatının yaranması, bilirsiniz ki, bundan əvvəl bir başqa format idi, artıq təşkilat formatına keçdi. 3+3 formatı və yaxud da ki, elə Ermənistan-Azərbaycan arasındakı gözlənilən sülh müqaviləsi də bizim regional üstünlüyümüzü təsbit edib, institutlaşdırıb, bir təsisat halına salıb ortaya təqdim edəcəkdir. Və üçüncü səviyyə, belə deyək ki, baza səviyyəsi isə milli səviyyədə idarə etmə arxitekturasının dəyişməsidir. Mənə elə gəlir ki, bu 2017-ci ildə hörmətli Mehriban xanım birinci vitse-prezident təyin olunandan sonra Azərbaycanda başlayan idarə etmə islahatlarının yeni səhifəsini özündə təcəssüm etdirir. Burada bildiyiniz kimi bu müddətdə, xüsusən 2019-cu ildə prezident administrasiyasında, nazirlər kabinetində, daha sonra parlament islahatlarının həyata keçirilməsi və indi artıq yerli idarə etmə ilə bağlı prezidentin xüsusi nümayəndəsi fonunda artıq bütün o idarə etmə arxitekturanın tamamilə yenidən şəkillənməsi gətirib ona çıxarıb ki, biz deyə bilərik ki, milli arxitekturada da dəyişikliklər baş verir.
Və beləliklə, Mirşahi müəllim, 3 səviyyə, qlobal səviyyə, regional səviyyə və milli səviyyədə arxitekturanın cənab prezidentin təşəbbüsünlə necə dəyişməsinin və eyni zamanda bu proseslərin bir-birinə necə sinkronlaşdırılmasının və belə deyək ki, lap belə sadə dillə desək, necə bir-birinə pas ötürməsinin biz şahidiyik. Əslində qalsa, bunlar komplementardır, bir-birini tamamlayır, bir-birini gücləndirir, sinerji effekti verir və Azərbaycan da bilirsiniz, əlbəttə yaranmış bu şəraitdən, yaranmış bu fürsətdən istifadə edərək, istər milli, istər regional, istərsə də ki, qlobal arxitekturadan daha çox fayda götürməyə çalışır. Söhbətimizin davamı olaraq mən istəyirəm Prezident İlham Əliyevin Almaniyada sahibkarlarla görüşünə keçək. Məsələn, bu görüşdə mənim çıxardığım ilkin nəticə budur ki, biz elə bil daha bir səhifəni çevirməyə hazırlaşırıq. Zənni mənə alatmır. Əvvəla mən sizə bir məsələni deyim ki, Almaniya dünyanın 4 trilyon dollarlıq iqtisadiyyatı ilə 4-cü iqtisadiyyatıdır və Avropanın da əsas lokomotividir, ən böyük iqtisadiyyatıdır. Və belə texnoloji cəhətdən, institusional struktur etibarilə inkişaf etmiş bir iqtisadiyyatın nümayəndələri, onu təmsil edən biznes nümayəndələrinin, cənab prezidentlə özünüz də şahid oldunuz ki, 2 saatdan artıq müzakirə aparması və Azərbaycan iqtisadiyyatına maraq göstərməsi mənə elə gəlir ki, bu kifayət qədər təqdirə layiq bir haldır. Çünki Alman biznesi Azərbaycanda gördüyünüz kimi təkcə neft-qaz deyil, alternativ enerji, kənd təsərrüfatı, tikinti materiallarının istehsalı, nəqliyyat, logistika, demək olar ki, bütün spektr üzrə maraq göstərdilər. Elə həmin biz belə deyək ki, görüşdə də bu marağın şahid olduq. Bilirsiniz, bu yaxınlarda mən bir məqalə oxudum. Himes və Tims adlı məşhur iqtisadçılardır. Onlar Oxford üçün onu yazmışdılar. Yeni qüvvənin izahı. Onlar izah edir ki, bir köhnə biznes modeli var idi. Köhnə biznes modelin sadə izah etmək üçün deyirlər ki, köhnə biznes modeli sanki bərk valyutadır, möhkəm valyutadır. Bir neçə nəfərdə olur, amma onu saxlamaq mümkündür və belə statikliyi var. Amma yeni biznes modeli sanki cərəyandır. Elektrik cərəyanı, su cərəyanı, axar çay. Onu saxlamaq mümkün deyil. Yəni, sən onu çalışıb hansısa istiqamətə yönəldib, ancaq inkişafı təmin etməlisən. Və bu baxımdan mən düşünürəm ki, bax, o Alman biznesinlə görüşdə də biz o deməli, yeni biznes modeli cənab prezidentin bax, o yanaşmasının şahid olduq və Alman biznesi təkcə bura yerə gəlmişdən kapital, texnologiya və yaxud da ki, dəyər zəncirlərinə qoşulmaq nöqtəyi nəzərdən töhfə gətirməyəcək. Həm də o təfəkkür tərzini, biznes modelini Azərbaycana gətirəcək. Və nəzərə alın ki, bizim buna ehtiyacımız var. Yəni, nə baxımdan? Çünki Azərbaycanda, bilirsiniz, investisiya qoyuluşu ümumdaxili məhsulla nisbətdə və kapital yığımı təxminən bir 17%-dir. Bizim kapital yığımımız ümumdaxili məhsulla nisbətdə. Bu, orta dünya göstəricisindən 27%-dən aşağıdan. Deməli, bizim potensialımız var orta dünya göstəricisindən çatmağa. Və həm də ki, əsas diqqət çəkən məsələ ondan ibarətdir ki, bizdə sərmayə qoyuluşunda daha çox dövlət rol oynayır. Dövlətin rolu daha çoxdur. Və məsələn, bizim qeyri-neft sektoruna yatırılan sərmayə onun 1/4 həcmindədir. Həmin sərmayəndə 1/3-sini dövlət verir. Dövlət isə, bilirsiniz, daha çox infrastrukturda daha necə deyim, uyğun sərmayədarda infrastrukturu inkişaf elətdirir. Xüsusən də ki, indi bu Qarabağ və Şərqi Zəngəzur mən çıxıram, çünki bu bir başqa söhbətin mövzusudur. Və bu onu göstərir ki, xüsusən də ki, məhsuldarlığı artırmaq istəyiriksə, mütləq özəl sektoru cəlb eləməliyik. Və özəl sektorun cəlb olunması isə, və bu da ekonometrik də sübut olunur yeri gəlmişən, kapital bizim qarşıdakı bir neçə on il ərzində iqtisadiyyatımıza illik 1% artımı təsir göstərəcək, əmək ehtiyatları 0.5%. Deməli, biz özəl sektoru gətirib səmərəliliyi artırmaqla daha çox irəliləyişə nail ola bilərik. Və burada da, Mirşahi müəllim, çox maraqlı bir necə deyim, seçim yaranır. Çünki bizdə açığı, yəni bu xarici sərmayə gələndə ya onlar strateji obyektə gəlirlər, ya deyək ki, xam malı gəlirlər hansısa resurs, ya bazarlara çıxış imkanlarına görə gəlirlər, ya da ki, səmərəliyə görə gəlirlər. Mən düşünürəm ki, indiki halda strateji aktivlərə gəlmək, cəlb etmək daha yaxşı olardı. O da dövlət aktivləridir.
Yəni dövlət bilirsiniz ki, neft qazdan tutmuş, nəqliyyat, logistika, energetika, bank sektoru və s. Yəni bir xeyli sahədə, kommunal sahədə dövlət müəssisələri ilə təmsil olunur. Hə, indi sual yaranır ki, yaxşı, belədirsə, onda biz deməli bunu özəl sektordan necə işləyə bilərik? Burada da bir neçə mərhələ var. İlk olaraq dövlət özəl partnyorluğu eləyə bilərik. Biraz dərinə getsək, idarə etməyə verə bilərik. Ondan da bir qədər o tərəfə getsək, birgə müəssisə yaratmaq olar. Bir qədər də irəli getsək, merger and acquisition deyirlər. Yəni, bir hissələri alqı satqı eləyə bilərik və nəhayət özəlləşdirmə. Yəni, biz bunu tam verə bilərik özəl sektora ki, işləsin bu dövlətin aktivlərini. Və bu yolla biz investisiya cəlbini artırırıq, bazarda rəqabət mühiti yaradırıq. Və mən düşünürəm ki, bu elə bir ki, bir çıxış nöqtəsi ola bilər ki, biz inkişafı daha da sürətləndirək. Və mənim sözün düzü təhlillər onu göstərir ki, biz təxminən bu istiqamətə gedirik. Amma burada da çox vacib bir məqam var. Vacib məqam ondan ibarətdir ki, dövlət özəlləşməyə doğru bunu belə deyir, özəl sektora ötürdüksə bu aktivləri, axı o tərəfdən dövlətin kontrolu da zəifləyir. Azərbaycan kimi sərt qonşuluq şəraitində yaşayan bir ölkənin, dövlətinin aktivləri, dövlətin resurslarının azalması etiraf eləyək ki, o qədər də yaxşı hal deyil. Üstəlik risklər yaranır. Risklər nədir? Sosial risklərdir. Çünki heç kim gəlib o kommunal təsərrüfatı özəl sektordan gedir söhbət götürüb, əvvəlki qiymətə işlətməyəcək. Və su ilə bağlı indi mən sizə deyə bilərəm ki, meliorasiya su təsərrüfatı qurumunda suyun 1 kub metri 70 manata başa gəlir. Amma sudan istifadəçi birliklərini onu satır 50 qəpiyə. Əgər belədirsə, deməli risklər yaranır. Yəni özəl sektor aydın məsələ ki, qiymətlərə yenidən baxacaq. Deməli burada çox mürəkkəb bir seçim məsələsi yaranır. Bir tərəfdən sən investisiyanı artırmalısan. Bir tərəfdən sənin qorxun var ki, dövlətin kontrolu azaldıqsa, aydın məsələ ki, bunu izah eləməyə dəyməz də. Yəni siz dövlətə bağladığım kimi başa düşürsünüz ki, bilirsiniz ki, bu nə qədər nə vacib məsələdir bizim regionumuz üçün. Və digər tərəfdən də siz riskləri artırmış olursunuz. Və bax bu üç ölçülü fəzada qərar qəbul olunur, bir optimal qərar. Ki bu həm davamlı inkişafa gətirsin, həm riskləri biz nəzarətdə saxlaya bilək və həm də kontrolumuz, belə deyək də, olmasın bu təsərrüfat fəaliyyəti dövlətin, olsun dövlətin tənzimləmə funksiyası. Amma bütün hallarda bax bu məsələlər mənə elə gəlir ki, öz əksini tapmalı və Alman iş adamlarla da görüşdə mən düşündüm ki, yəni görüşün formatı, müzakirəsi onu göstərir və ümumiyyətlə dünyada gedən trendlər onu göstərir ki, bəli, artıq biz yeni səhifələri cənab prezidentin qəbul elədiyi milli prioritetlərə 22-26 strategiyasına uyğun olaraq açmalıyıq. Elə Alman iş adamları ilə görüşümüzün kontekstində başqa bir sual da vermək istəyirəm sizə, Hüsam əlim. Biz uzun müddət qeyd eləmişik ki, Azərbaycan borclamaya getmir və bunu da izah eləmişik ölkəmizin iqtisadi, maliyyə siyasətinin uğuru kimi. Almaniyadakı görüşdə ehtimali borclanma mövzusu da çıxdı ortalığa və mən belə başa düşürəm ki, indiyəcən biz borclanmağa ona görə getmirdik ki, buna ehtiyac yox idi və borclanmaq heç də həmişə pis deyil. Ona görə istəyirəm ki, özümün daha bir gümanımı sizi məntiqlə tutuşdurum. Borclanmağa getmək pisdir ya yaxşıdır və yaxud lazımlıdır yoxsa lazımsızdır. Çünki bu saat bu mövzu ətrafında marginalların ajitaja bənzər bir canlanması hiss olunur. Əvvəla bir məsələni mən sizə deyim ki, Azərbaycanın xarici dövlət borcu hal-hazırda ümumdaxili məhsulun 8,5%-ni təşkil edir və bu dünyada bəlkə də ən aşağı göstəricilərdən biridir və ilk onluqdadır. Azərbaycan bu göstəricinin daha yaxşı olmasına, daha təhlükəsiz olmasına görə və indiyə qədər ki, bizim strategiyamız ondan ibarət idi ki, bir tərəfdən xarici borcun səviyyəsini aşağı salaq, hansı ki biz ona nail olmuşuq, digər tərəfdən isə xarici borcu yenidən maliyyələşdirməklə daxili borca çevirək. Yəni, daha çox daxili, indi daxili borcumuz bizim təxminən ümumdaxili məhsulun 3%-nə çatıb. Və üçüncü istiqamət isə biz borcu əvvəllər əgər elə cənab prezident də yeri gəlmişdən, Alman iş adamlarının görüşdə dedi ki, biz əvvəllər bu borcu götürürdük infrastruktur qurmaq üçün. Çünki onda özümüzün vəsaitimiz yox idi. Amma indi ki biz yeni strategiya uyğun olaraq bu borcları götürəcəyik gələcəkdə. Biz bu borcları götürəcəyik daha çox texnologiyaların
cəlb olunması, ümumiyyətlə səmərəliliyin, iqtisadiyyatın səmərəliliyinin artırılması üçün. Və beləliklə, bax, bu üç məsələ çox vacib bir məsələdir və yeri gəlmişəm, bizim indiki borclarımızla bağlı bir faktı da mən sizə deyim ki, bu borcların cəmi 45%-ni biz 10 illik müddətə qədər ödəməyi öhdəlik götürmüşük. Qalan 55%-i 10 ildən də daha çox müddətə ödəniləcək. Yəni, bütün hallarda bu Azərbaycanın indiki maliyyə imkanlarına müqayisədə kifayət qədər məhduddur və istənilən vaxtda Azərbaycan borcu ödəyə bilər. Amma bu o deməkdir mi ki, biz ümumiyyətlə borc götürməyək? Yəni, bu anlama gəlmir. Dünyada xarici borcun ümumdaxili məhsula nisbəti inkişaf etmiş ölkələrdə adətən 100%-in ətrafındadır. Ümumiyyətlə, dünyada orta göstərici 100%-dir. İnkişaf etmiş ölkələrdə, məsələn, Yaponiyada bu 200%-in üzərindədir. Böyük Britaniyada 200%-in üzərindədir. ABŞ-da 100%-in üzərindədir və s. Mən düşünürəm ki, indiki halda əgər biz Azərbaycanın kredit reytinglərinə baxsaq, hansı ki 3 böyük şirkət bunu Fitch, S&P və bir də ki Moody's tərəfindən verilir, Azərbaycan MDB məkanında ilk üçlükdədir. Yəni yaxşı mənada. Kredit reytingi də nədir? Kredit reytingi sənə verilən borcun şərtlərinin sərtliyidir. Yəni reyting aşağı düşdüyüzə sənə daha sərt borc verəcəklər. Yəni faiz dərəcələri yuxarı olacaq və digər şərtlər sərtləşəcək. Və kredit reytinglərinin normal olması, Azərbaycanın inkişaf perspektivlərinə bağlı aydın təsəvvürün olması, Azərbaycan ümumiyyətlə bu bölgədə dediyimiz kimi təkcə regional yox, həm də ki qlobal arxitekturanın yaradılmasında iştirak eləməsi bizim beynəlxalq inkişaf partnyorlarına, Dünya Bankından tutmuş Asiya İnkişaf Bankına qədər maraqlı eləyib ki, bizə indi daha çox borc versinlər. Və yeri gəlmişkən, onlar özləri bunu təkrar-təkrar görüşlərdə, bizlə görüşlərdə, hökumətlə görüşlərdə təklif eləyirlər. Əlbəttə, belə olduğu təqdirdə buna deyirlər monopsoniya. Yəni biz artıq üstünlüyə malikik və bizim seçim imkanımız var. Hansı borc iqtisadiyyatın səmərəli inkişafına, texnologiyaların gətirilməsinə, insan kapitalının inkişafına belə deyək ki, sərf olunacaqsa, istiqamətlənəcəksə, əlbəttə biz o borclara daha çox üstünlük verəcəyik. Amma bu borc götürmək xatirinə borc götürmək deyil. Bu sadəcə buna deyirlər fiskal fəza. Biz o qədər sıxmışıq ki, belə deyək ki, xarici borcu fəza yaratmışıq orada. O fəzanı da ona görə yaratmışıq ki, lazım olanda onu istifadə edəcəyik. İndi mənə elə gəlir ki, onun üçün çox münbit bir şərait var. Cənab Prezidentin də qeyd elədiyi kimi, biz xarici borc strategiyasına yenidən baxa bilərik. Yeni dövrün tələbinə uyğun olaraq. Bu həftə Nazirlər Kabineti 2022-ci il üçün parlamentə hesabat verdi. Bu hesabat ətrafında mənim birinci sualım olacaq. Birincisi, hökumətin fəaliyyəti barədə ilə hökumətin beyin mərkəzinin rəhbəri kimi rəyinizi bilmək istəyirəm. Necə qiymətləndirirsiniz? Bilirsiniz, hökumətin fəaliyyətlə bağlı cənab başnazir Milli Məclisdə bildiyiniz kimi çıxış etdi və bütün istiqamətlərlə bağlı məsələləri təqdim etdi. Mən qısaca bir sualın cavabı belə deyək, çərçivəsində çalışacağım ki, fikrimi ifadə edeyim. Makro göstəricilər, yəni ümumdaxili məhsulun 4,6% artması və bunun daha çox qeyri-neft sektorunun üzərində olması, 9%-dən çox artan qeyri-neft sektorunun üzərində olması, bizim xarici ticarət dövriyyəsinin təxminən 2 dəfəyə qədər artması, tədiyyə balansının müsbət saldosu, manatın sabitliyi, qeyri-neft ixracının 50% artaraq tarixdə ilk dəfə olaraq 3 milyard dollar aşması, tarixdə ilk dəfə olaraq bizim strateji valyuta ehtiyatlarımızın 62,5 milyard dollara çataraq bayaqlarda danışdığımız o xarici borcu 8 dəfə üstələməsi mənə elə gəlir ki, bu makro səviyyədə artıq belə deyək ki, hökumətin fəaliyyətinə qiymət vermək üçün əsaslar yaradır və hər bir hökumət çalışardı ki, istəyərdi ki, arzu eləyərdi ki, belə nəticələr olsun. İkincisi, fiskal dayanıqlıq yüksək səviyyədə təmin olunub keçən il. Çünki cənab prezident fiskal dayanıqlığının iki sütununu müəyyənləşdirib. Bunlardan biri icmal büdcənin qeyri-neft kəsirinin qeyri-neft ümumdaxili məhsula nisbətidir. Yəni biz icmal büdcə həyata keçirdərkən nə qədər neftdən asılıyıq, yeri gəlmişdən bu göstərici aşağı düşür. İkincisi isə dediyimiz artıq xarici borcun ümumdaxili məhsula nisbətidir ki, bu da tarixi minimal həddə gəlib çatıb. Və bu iki göstərici onu göstərir ki, bizim fiskal dayanıqlığımız 2022-ci ildə yüksək səviyyədə təmin olunub. Büdcənin xərclərinə baxanda da bax biz onu görürük.
büdcədə qeyri-neft sektorundan gəlirlər 20% artıb, 15.5 milyard manat olub. Üstəlik də ki, bu neft qiymətlərinin artmasına əlaqədar neft şirkətlərinin də gəlirləri, yəni ki, büdcə ödənişləri də artıb. Və biz nəyə nail olduq? Elə bil ki, biz keçən il Dövlət Neft Fondundan büdcəyə 11.5 milyard transfer nəzərdə tutmuşduq, büdcənin dəstəklənməsi üçün. Axırda ödəniş oldu, faktiki 8 milyard. Yəni 3.5 milyard manat qaldı neft fondunda, hansı ki o bizim bildiyiniz kimi daha uzun müddətli məqsədlər üçün istifadə olunur. Xərclərdən bax, sosial məsələ ən vacib məsələdir. Çünki biz sizlə də müzakirə eləmişdik, xüsusən də ki, inflyasiyadan əhalini qorumaq üçün. Sosial xərclər büdcənin xərclərinin 36%-dən artığını təşkil edir, 11.6 milyard manat və bu əvvəlki ildən təxminən bir 13% çox idi. Xatırlayırsınız da, bax, biz ötən il minimum əmək haqqını artırdıq, 250 manatdan 300 manata müavinətlər artdı, təxminən 26%, minimum pensiya təxminən 20% artdı və ümumilikdə 3,1 milyon adamı əxatə eləyən, vətəndaşımızı əxatə eləyən və əlavə maliyyə yükü 2,1 milyard manat olan sosial paket həyata keçirildi. Ərzaq təhlükəsizliyi ilə bağlı hökumətin gördüyü iş ondan ibarət oldu ki, 540 milyon manat bu istiqamətdən vəsait xərcləndi və nəticə etibarilə biz ərzaq təhlükəsizliyini təmin elədik. Bilirsiniz ki, taxıl fonduna ehtiyatlar toplandı və digər bizim əsas ərzaq məhsullarından bağlı məsələlər həll olundu. Bir də deməli, bir məsələni də qeyd edim. Ötən il biz müdafiə və milli təhlükəsizlik məsələlərini də diqqətdə saxladıq və hökumət bunu da ötəsindən gəldi. Yeri gəlmişən əvvəlcə orada 4.9 milyard manat vəsait ayrılması nəzərdə tutmuşdu, amma sonradan bu dövlət investisiya xərclərinin və ehtiyat fondunun ayrılmaları hesabına bir 5.5 milyardı da keçdi və gündəlik təsəvvür edin ki, bir gün ərzində, bax, bu gün ərzində biz müdafiə və milli təhlükəsizliyə 15 milyon manat vəsait xərcləyirik. Bu ölkədə sabitlik, əminamanlıq, inkişaf üçün çox vacibdir. Yəni, bunun hamı başa düşür ki, bu nə qədər vacib bir məsələdir. Adi, bax, bir iki həftə bundan qabaq o bankomatla bağlı hadisə olmuşdu da ki, cinayətkarlar hücum eləmişdi. Və siz hiç elədinizmi ki, yəni nə qədər nə bir cəmiyyətdə bir dalğalanma, həyəcan, narahatçılıq var idi. Həmin günü də cinayətkarlar cəzasını aldılar. Nəyin hesabına? Bir tərəfdən bizim güc strukturlarının peşəkarlığı idi, amma digər tərəfdən də bizim texnoloji imkanları idi. Bu təhlükəsiz şəhər texnoloji imkanları qısa müddətdə problemi, belə deyək ki, həll etdi. Ona görə də mən düşünürəm ki, indi bu hökumətin fəaliyyətindən çox danışmaq olar, amma ümumilikdə parlament müzakirələrdə, ictimaiyyətdə olan müzakirələrdə onu göstərdi ki, hökumət cənab prezidentin onun qarşısında qoyduğu vəzifələri 2022-ci ildə yerinə yetirib. Hökumətin hesabatında yer tutan əsas məsələlərdən biri də böyük qayıdış oldu. 2020-ci ildə qələbəmizdən dərhal sonra prezident İlham Əliyev bəyan eləmişdi ki, Qarabağ Azərbaycan iqtisadiyyatı üçün driver olacaq. Elə həmin vaxtlarda bizim də sizlə bir müsahibəmiz olmuşdu. Siz də bu fikirdə olduğunuzu bildirmiş və bunu ətraflı şərh eləmişdiniz. Noyabr ayında 8-də qələbəmizin rəsmiləşdirilməsinin 3-cü ili olacaq. 3 il. Və siz yenə də bu fikirdəsiniz? Mənə elə gəlir ki, bəli. Çünki yəni bizim bütün iqtisadi təhlillərimiz də onu göstərir ki, Qarabağ Ermənistan üçün ballasta çevrildiyi halda Azərbaycan üçün driver oldu. İcazənizlə mən elə birinci büdcədən başlayayım. Biz indiyə qədər cənab başnazirin elə parlamentə verdiyi hesabatdan da bunu görə bilərik. Son 2 ildə 6,5 milyard manat büdcədən Qarabağın inkişafına bağlı vəsait xərcləmişik. Keçən ildə bu olub 4,3 milyard manat. Yeri gəlmişin, əvvəlcə keçən il biz ayrılmışdıq 2,3 milyard manat, sonra dürüstləşmədən sonra 2 milyard 670 milyon manat oldu, sonra ehtiyat fondundan və dövlət investisiya xərclərindən istiqamətləndirdi müəyyən vəsait Qarabağ və Şərqi Zəngəzurun inkişafına və ümumilikdə 4,3 milyard manat ötən il vəsait xərclənib. Mənə elə gəlir ki, bax, bu maliyyənin özü xüsusəndəki əsaslı vəsait qoyuluşuna gedən maliyyə, tikintiyə gedən maliyyə. Bu özü driverdir, nə baxımdan? Çünki tikinti o sektordur ki, orada canlanma olan kimi özündən əvvəlki 44 dənə sektoru
hərəkətə gətirir. Yəni biri ora qum göndərir, biri simit göndərir, biri taxta göndərir, mebel göndərir və s. Və bu baxımdan sözün əsli mənasında driverdir. İkinci, yəni bu maliyyə məsələsi çox vacibdir. Çünki bilirsiniz, biz başqa post-konflikt quruculuğu dövrü keçən ölkələrdən fərqli olaraq kənardan bir qəpik də bilirsiniz ki, maliyyə almırıq. Yəni epizodik halları çıxmaq şərtindən Azərbaycan dövləti bunu öz gücünə eləyir, öz imkanları hesabına eləyir. İkincisi, deməli, Mişah müəllim, orada minalardan təmizlənmə məsələsi də fürsətdən istifadə edib bunu da demək istəyirəm ki, biz indiyə qədər 65 min hektarı təmizləmişik, keçən ildə 44 min hektar. Amma cənab prezidentin qeyd elədiyi kimi, bizim indi əsas rəqibimiz zamandır. Və bu mina məsələsi zaman aparan məsələdir, resurs aparan məsələdir. Biz indi illik mina təmizləmə gücümüzü 50 min hektara və növbəti illərdə ola bilsin ki, 60 min hektara qədər çatdıracağıq illik. Amma yəni təsəvvür edin ki, mina təmizlənmədən işləmək və yaxud da ki, köçürülmə və yaxud da hansısa bir fəaliyyət mümkün olan məsələ deyil. Mən niyə deyirəm ki, driverdir, ya daha doğrusu o fikri dəstəkləyirəm. Təsəvvür edin ki, orada biz indi iqtisadiyyatın inkişaf edən sektorlarına baxın. Məsələn, elektroenergetika. Artıq 11 su elektrik stansiyası tikilib, eyni zamanda elektrik verilişi xəttləri tikilib, BP ilə bildiyiniz kimi alternativ enerji ilə bağlı qərar qəbul olunub, artıq proses gedir orada. Yəni o 10 min megavatlıq külək su və günəş enerjisi ehtiyatları artıq belə deyək ki, istifadə olunur və Cəbrayılda enerji qovşağı yaranır. Bu təkcə iqtisadi baxımdan deyil, həm də siyasi strateji baxımdan çox mühüm bir qərardır. Çünki Cəbrayıl enerji qovşağı yeri gəlmişdən veriliş xətlərindən bütün Qarabağ və Şərqi Zəngəzurdakı xətlərdən gəlir, birləşir Cəbrayıl enerji qovşağına. Digər tərəfdən bizim Arazdan, xüsusən Xudafərin və Qız Qalasından götürdüyümüz bizim payımıza düşən 140 megavatı da biz yenə gətiririk Cəbrayıla. Və beləliklə Cəbrayılda enerji qovşağı yaranır. Bu bir tərəfdən Qarabağ və Şərqi Zəngəzurun elektrik şəbəkəsinin Azərbaycanın qalan hissəsindən reinteqrasiyasına şərait yaradır. Digər tərəfdən əgər gələcəkdən də bilmirəm bu olacaqsa, İranla enerji mübadiləsi olacaqsa, İranla enerji mübadiləsi imkanlarını yaxşılaşdırır və bunlar qədər vacib, bəlkə də bəzi hallarda bunlardan da daha vacib ondan ibarətdir ki, Cəbrayıldan deməli Zəngəzur dəhlizi Naxçıvan üzərindən Türkiyənin Ağrı deməli yaşayış məntəqəsinə qədər xəttin çəkilməsi və Türkiyənin üzərindən artıq Qarabağın və Şərqi Zəngəzurun elektrik enerjisinin Avropaya ötürülməsi nəzərdə tutulur. Biz orada kənd təsərrüfatıyla bağlı indi biləsiniz ki, bir 130 min hektar kənd təsərrüfatına yararlı torpaq müəyyənləşib və bu bizim kənd təsərrüfat elektron sisteminə də artıq inteqrasiya olub və ötən il biz orada əkmişik təxminən 48 min hektar buğda və arpa, hansı ki ərzaq təhlükəsizliyi baxımından çox vacib bir məsələ idi. Hasilat sənayesində ciddi işlər gedir. Açığı Azərbaycan International Mining Company, Azergold və bizim Türkiyədən olan dost şirkətlərimiz hasilat sənayesində cəlb olunublar. Kəlbəcərdə də, Zəngilanda da, digər məntəqələrimizdə bu istiqamətdə də işlər gedir. Və bütövlükdə yəni, görünən odur ki, Qarabağın reinteqrasiyası və yeri gəlmişən sənaye ilə də bağlı bir məsələni deyim ki, artıq Ağdamda və Araz Vadisi sənaye zonalarında 18 rezident qeydiyyatdan keçib, qarşıdakı müddətdə daha çox rezidentin qeydiyyatdan keçməsi gözlənilir və bu sənayeyə əlavə təkan verəcək. Xüsusən də ki, emal sənayesinə əlavə təkan verəcək. Sahibkarların da böyük marağı var. Niyə marağı var? Ona görə ki, birincisi, dövlət infrastrukturu özü təmin edir. İkincisi, siz bilirsiniz ki, artıq Qarabağda işləyən sahibkarlar üçün gömrük, vergi, kredit, sosial sığorta, miqrasiya, bütün sahələr üzrə güzəşlər verir. Hətta investisiya təşviqi sənədinə də əlavə bir güzəş də orada əlavə olundu, o da oraya əlavə olundu. Və bu güzəşlər fonunda, dövlətin verdiyi təşviqlər fonunda və dövlətin yaratdığı infrastrukturun üzərindən təsəvvür edin ki, KOBİ-yə müraciət minin üstündədir. Yəni, mindən çox şirkət müraciət edib ki, biz Qarabağda işləmək istəyik. Təkcə 2022-ci ildə bu şirkətlərin sayı 400-ə qədər olub. Böyük bir maraq var
Ve bayaqlar biz danışdıq o özel sektörün cəlb olunması. Mən düşünürəm ki, Qarabağ ve Şərqi Zəngəzur həm də bu baxımdan yeni standartları yaradacak ki, dövlətin qurduğu infrastrukturun üzərində özel sektör necə iqtisadiyyatı inkişaf etdirəcəkdir? Üstad müəllim, siz Cəbrayılın XAP perspektivindən danışdınız və qeyd elədiniz orada su elektrik stansiyalarının sayını da. Yeri gəlmişkən elə mən buradan keçmək istəyirəm baş nazirin parlamentdəki çıxışına. Orada o su probleminə də toxundu. Su elektrik stansiyası, su, bunlar bir-birinin əlaqədar. Ümumiyyətlə, su qarşımıza duran, bu suya da baxıram, hətta adam utanır, qurtum-qurtum içməyə meyl eləyir. Yəni, nə dərəcədə ciddidir məsələ? Su stresi yaşayan Azərbaycan bu problem löhtəsindən gələ biləcəkmi? Nəzər alsaq ki, bizim vətəndaşlarımıza suya bir su içmək kimi asan yanaşma tərzi var. Bilirsiniz, suda boğulanlar ancaq o adamlardır ki, onlar suya düşənlər deyil, yəni sudan çıxa bilməyənlərdir. Ona görə də mən düşünürəm ki, bu problemin də həlli var. Yəni, söz yox, qlobal istiləşmə, iqlim dəyişiklikləri fonunda bu problem bizi gözlədiyimizdən əvvəl haqladı. Amma bütün hallarda həlli var. Bəri başda mən optimistliyimin iqtisadi əsasını deyim. Çünki bizim 25 milyard kubmetr su ehtiyatımız var. Əhalisi bizə təxminən bərabər olan 8 milyon əhalisi olan İsrailin 2 milyard kubmetr cəmi su ehtiyatı var. Amma İsrail bütün dünyaya kənd təsərrüfat məhsulu ixrac edir. Ona görə də yəni hər şey ondan asılı ki, biz bu problemi necə həll edəcəyik. Çətinliyimiz nədir? Çətinlik ondan ibarətdir ki, bizim bu 25 milyard kubmetr suyun 60-70% kənarda formalaşır. Kürt çayı, Samur çayı, Araz çayı, Qanıq çayı və s. Yəni, əsas çaylarımız bunlardır. Bunların da yəni ki, belə ölkə gətirdiyi su daha çox kənarda formalaşır. Buna baxmayaraq, Cənab Prezident artıq 2020-ci ildə su resurslarının idarə edilməsindən bağlı Başnazirin müavini rəhbərliyi ilə komissiya yaradı. Bu komissiyada artıq bütün müvafiq qurumlar belə deyək ki, iştirak edir və eyni zamanda 2020-ci ildə bir tədbirlər planı da, təcili tədbirlər planı qəbul olundu və bir neçə istiqamətdə iş gedir. Yəni, birinci istiqamət ondan ibarətdir ki, biz suyun dəqiq uçotunu aparmalıyıq. O problem odur ki, suyun, yəni biz danışırıq, deyirik, 25 milyard kubmetr, bunda çoxu sovet vaxtı hesablamalardır. Cənab Prezidentin tapşırıq, birinci tapşırıq odur ki, suyun dəqiq uçota aparılmalıdır. Və bu uçota alınmış su, belə deyək ki, bizim su informasiya sisteminə inteqrasiya olunmalıdır ki, biz bunu mərkəzləşdirilmiş qayda SCADA sistemin üzərindən sonradan tənzimləyə bilək. Bu birinci çox vacib bir məsələdir, hansı ki, üzərində iş gedir. İkinci vacib məsələ infrastrukturun təkmilləşməsidir. Siz bilirsiniz ki, bizim ən böyük itkilərimiz kənd təsərrüfatındadır. Yəni bizim 100% su istifadəmizin 95%-i Azərbaycan Meliorasiya və Su Təsərrüfatı Açıq Tipli Səhmdar Cəmiyyətinin üzərindən həyata keçirilir. Yəni kənd təsərrüfatı təyinatlıdır. Burada da deməli kanalların vəziyyətini bilirsiniz, əksəriyyəti yarısından çoxu torpaq kanallardır. İndi artıq boru kanallardan istifadə olunur ki, həm torpağa hopmasın o su, çünki sonra torpağın keyfiyyətini aşağı salır, həm də buxarlanmasın. Yəni, infrastruktur nöqtəyi nəzərdən də burada kifayət qədər böyük bir işlər nəzərdə tutulur. Hətta Cənab Prezident 2020-ci ildə deməli, səhvlənmə, 22 su kanalı hidroqovşağın tikintisi və ondan çox da deməli, ambarın tikintisindən bağlı siyahını təsdiq edib və o siyahıya uyğun da hal-hazırda o infrastruktur işləri gedir. Üçüncü çox vacib məsələ ondan ibarətdir ki, biz deməli, sudan səmərəli istifadə, xüsusən kənd təsərrüfat nöqtəyi nəzərdən daha səmərəli istifadə etməliyik. Və burada mən düşünürəm ki, mütərəqqi suvarma sistemlərinin tətbiqi öz sözünü deyil və bununla da bağlı hökumət daimi olaraq kənd təsərrüfat istehsalçılarını dəstəkləyir, subsidiya verir, dəstək verir, maliyyə verir ki, onlar məhz mütərəqqi üsullardan istifadə etsinlər. Bu da çox vacib bir məsələdir. Daha bir istiqamət ondan ibarətdir ki, bizim elektrik stansiyalarında, istilik elektrik stansiyalarında soyutma üçün sudan istifadə olunur. Bax, bu elə bir ki, bizim indiki halda məhdud su resursları nöqtəyi nəzərindən mən düşünürəm ki, o qədər də məqbul deyil və bunun da bir alternativ
varyantı tapılmalıdır. Ve bütün bunların fonunda Mişahin müəllim, hamısının başında dayanan mənə de gelir ki, su istifadəsi mədəniyyətidir. Və sizin bayağıki həyəcanı suya baxıb göstərdiyiniz həyəcanı. Mən onu su mədəniyyətinə bağlayıram. Çünki bilirsiniz, su məhdud resursdur. Və Azərbaycan sizin qeyd elədiyiniz kimi su stresi keçirən ölkələrdən biridir. Biz ilk onluqda deyilik. Yəni ilk onluqda məsələn Pakistan, Türkiyə, Suriya bu kimi ölkələrdir. Amma təxminən ona yaxın bir yerdəyik. Biləsiniz. Yəni o qədər də vəziyyət yaxşı deyil. Yəni Allah Taala bir millətə verəndə ya su verir ya da neft verir. İndi bizi bizə neft verib suyu az verir. Bilmirəm nə qədər bu belə deyək ki uyğundur. Ona görə də biz su resurslarının səmərəli istifadəsi həm dövlət qurumları hansı ki onunla məşğuldular bunun bir mərkəzləşdirilmiş qaydada rəqəmsal elektron idarə etmə sistemləri qurulmalıdır. Həm əhalimiz, həm istifadəçilər bu məsələləri deməli diqqətdə saxlamalıdırlar. Bir də ki, yəni uzaq perspektivdə mən düşünürəm ki, xüsusən də ki bu dəniz suyunun duzsuzlaşdırılması texnologiyaları daha da inkişaf edəcək və biz Xəzərin suyundan da bu istiqamətdə istifadə edə biləcəyik. Yəni bu periodu biz gərək keçirdək. Bu biraz çətin periyoddur. Qarşıdakı bir neçə il. Amma uzun müddətli perspektivdə mən hesab etmirəm ki, bu belə deyək ki, bir dəhşətli bir problemdir. Görünür bu həm də ənənəvi məntiqlə, ənənəvi yanaşma ilə bağlıdır. Biz adətən torpaqların azad olunmasından danışırıq, torpaqların müdafiəsindən qorunmasından danışırıq, amma suların azad olunması və suların qorunmasından danışmırıq və bu baxımdan su həmişə bizdə daha asan əl çatan olub və elə buradan istəyirəm keçək Prezident İlham Əliyevin işğaldan azad olunmuş ərazilərimizdə keçirdiyi 3-cü Novruz ərəfəsinə. Prezident Talış kəndinə artıq başlanmış köç fonunda, bu böyük bəxtəvərlikdir təbii, Azərbaycan xalqına bayram müraciətində ermənilərin revanş ovqatına da toxundu. Və mənim yadımdadır, biz sizinlə, səhv eləmirəmsə, elə bundan əvvəlinci müsahibədə toxunmuşduq bu mövzuya. Çünki müharibə yalnız silahların, sursatların, hərbi texnikanın, canlı qüvvələrin toxuşması deyil. Eyni zamanda iqtisadiyyatların toxuşmasıdır. İqtisadi imkanların, maddi resursların toxuşmasıdır. Bu baxımdan ermənilərin iddiaları və imkanları barədə nə düşünürsünüz? Əvvəla, Mişahin müəllim, mən sizi və sizin də simanızda bütün tamaşaçılarımızı Cənab Prezidentin təbrikinə qoşularaq təbrik etməsi Novruz bayramı münasibətindən xoş əhval, ruhiyyə, bol, ruzi, bərəkət arzulamaq istəyirəm. Və yeri gəlmişkən Talış kəndinə köçün başlaması böyük bir, sizin qeyd elədiyiniz kimi, hadisədir. Və bu il ərzində biz həm də bildiyiniz kimi Laçın şəhərinə, Zabux kəndinə, Sus kəndinə deməli, köçü başlayacağıq. Laçının 100 illik ərəfəsində. Bəli, yəni bu çox bir, möhtəşəm bir tarixdir. Biraz da qabağa qaçıb demək istəyirəm, bəlkə də bu ildə olmasa, amma inşallah gələn il artıq Şuşaya da biz ilkin olaraq qayıtmaq imkanlarını nəzərdən keçirdirik. Bunu da biləsiniz. Bu, belə deyək ki, bir möhtəşəm bunlar, möhtəşəm tarixi hadisələrin biz şahidi oluruq. Sizin sualınızla bağlı İkinci Dünya Müharibəsində ərəfəsində Yaponiyanın bir admiralı var idi, Yamamoto. Bu, deməli, həm Yapon hökumətindən, həm də ki generalitetlə ciddi şəkildə mübahisə aparırdı ki, İkinci Dünya Müharibəsi ərəfəsində, yəni ötən əsrin 30-cu illərinin sonunda Yaponiya, Böyük Britaniya və Amerika Birləşmiş Ştatlarında müharibəyə girişməsin. Və belə də əsaslandırırdı ki, biz resurslar nöqteyi nəzərindən fərqli mövqeylərdəyik. Birləşmiş Ştatların və Böyük Britaniyanın imkanları daha genişdir. Nəinki Yaponiyanın. Hətta o proqnoz da vermişdi ki, birinci ildə ola bilsin ki, nəsə bizim üstünlüyümüz ola bilər, amma sonraki illərdə bunlar bizi, belə deyək də, məğlub eləyəcəklər. Və sonra Yamamoto-nun gündəliyindən tapıblar, yeri gəlmişəm, o yazıları Yamamoto-nun gündəliyindən də baxıblar ki, orada da yazırmış onu. Nəticə, yəni ki, göz qabağında da Yaponiya müharibəyə girişdi, ikinci dünya müharibəsində başladı və Hiroşimada, deməli, atom bombası ilə Yaponiyanın vurulması ilə demək olar ki, bu ölkə diz çökdü. Və indiyə qədər də hələ belə deyək, faciənin fəsadlarını yaşayır. Yamamoto demişdi ki,
müharibəni resurs üstünlüğü olan ölkə götürəcək. Ermənistana bir dəfə biz başa saldıq, izah elədik uzun müddətdə bir 30 il bu danışıqlar periodundakı bu nisbət Azərbaycanın xeyrinədir. Yəni Azərbaycan iqtisadiyyatı indi 4 dəfə, 5 dəfə miqyas etibarından, strateji valyuta ehtiyatlarından etibarından ki, 10 dəfələrlə sizdən daha böyük imkanlara malikdir. Və 20-ci ildə də bunun məntiqi nəticəsini gördünüz. Və mən düşünürəm ki, Ermənistanın bu cür revanşist yanaşmaları Cənab Prezidentin qeyd elədiyi kimi, onların o 29 min kvadrat kilometr dedikləri, zənn elədikləri ərazidə belə rahat yaşamaları üçün problem yaradır. Məsləhət deyil. Məsləhət deyil. Yəni, çünki bilirsiniz, axına qarşı getməyin mənası yoxdur. Çalışıb onun yanında durmaq lazımdır. Və ona görə də mən düşünürəm ki, Ermənistan bizlə növbəti resurs müharibəsində və mübarizəsində daha faciəvi sonluqla üzləşəcək. Li Kuan Yu'nun Singapur möcüzəsinin müəllifi gözəl bir sözü var idi. Deyirdi ki, qonşularınızla müharibə yox, ticarət eləyin. Məsləhətdir ki, Azərbaycan dövlətinin verdiyi sülh müqaviləsi, kommunikasiyaların açılması və regionun gələcək inkişafı, regionun bir subregion halına gəlməsi üçün Ermənistan mane olmasın. Təşəkkür edirəm və fürsətdən istifadə edib mən də sizin simanızda Azərbaycanın bütün iqtisadi, siyasi düşüncə mərkəzlərinin başında duran şəxsləri təbrik edirəm. Təşəkkür edirəm. Sağ olun.